Hazırda ölkələrimiz arasındakı münasibətlər yüksək səviyyədədir. Bizim bir çox nailiyyətlərimiz var. 2014-cü ildə əlaqələrimiz yeni mərhələyə qədəm qoydu. Azərbaycan prezidenti İlham Əliyevin Davosda İsrail prezidenti Şimon Peres və baş naziri Benyamin Netanyahu ilə görüşləri əlaqələrimizin yüksək səviyyədə olmasına bariz nümunədir. Biz hazırda ticarət və enerji sahələrində əməkdaşlığın daha da dərinləşməsinə çalışırıq. İsrail hökuməti Azərbaycan prezidenti İlham Əliyevin rəhbərliyi ilə ölkədə gedən sürətli inkişafı yüksək qiymətləndirir. Prezident İlham Əliyevin yürütdüyü siyasət ölkənin iqtisadi tərəqqisinə yönəlib. İnkişaf edən qeyri-neft sektorunda əməkdaşlıq hər iki ölkə üçün qarşılıqlı maraq kəsb edir. 2015-ci ilin perspektivlərinə nəzər salsa görərik ki, biz münasibətlərimizin digər sahələrdə də şaxələndirilməsinə müvəffəq olmuşuq. İsrail şirkətləri Azərbaycanda qeyri-neft sektorunda, kənd təsərrüfatı və su texnologiyaları, telekommunikasiya, turizm, tibb sahələrində fəaliyyət göstərirlər. Bu sahələrdə təcrübə və fikir mübadiləsi aparılması üçün treyninglər təşkil edilib. İsrail Azərbaycanın qeyri-neft sektorundakı təcrübəsini öyrənməkdə maraqlıdır. Ölkələrimiz arasında mədəni əlaqələr inkişaf edir. Bundan başqa tərəflər diplomatik və xidməti pasportların sahibləri üçün viza rejiminin sadələşdirilməsi üzrə mühüm saziş imzalayıblar. Bu, Azərbaycan ilə İsrail arasında xüsusi münasibətlərin olmasından bir daha göstəricidir. 3 ay bundan əvvəl mən ABŞ-da səfərdə oldum. Biz Vaşinqtonda, Nyu-Yorkda, Filadelfiyada keçirilən görüşlərdə Azərbaycanın tarixi, mədəniyyəti haqqında danışdıq. Səfər çərçivəsində 30-dan çox görüş keçirdik. Azərbaycanın uğurlarından, bu ölkədəki tolerantlıq mühitindən, eləcə də ikitərəfli münasibətlərin inkişafından söhbət açmaq xoş idi. İsrail-Azərbaycan əlaqələrinin əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulub. Bizim əlaqələrimiz çox güclü, dərin strateji tərəfdaşlığa söykənir. İsrailin Azərbaycanda çoxlu dostları var. Biz Azərbaycanlı dostlarımızla sıx müzakirələr aparırıq. Azərbaycan ilə İsrail arasında münasibətlər inkişaf edir və heç bir qüvvə buna mane ola bilməz. İsrail və Azərbaycan rəhbərlikləri arasında Dünya İqtisadi Forumu və digər beynəlxalq tədbirlər çərçivəsində görüşlər olur. Biz diqqəti əməkdaşlığın yeni sahələrin inkişafına yönəltmişik. Müxtəlif sahələrdə əlaqələrimizin daha da genişlənməsi üçün yaxşı perspektivlər var. İsrail üçün Azərbaycanla humanitar sahədə əməkdaşlıq da vacibdir. Hayfa Universiteti ilə Azərbaycan Dillər Universiteti arasında əməkdaşlıq müqaviləsinin imzalanması planlaşdırılır. Azərbaycan Hava Yolları həftədə 2 dəfə İsrailə uçuşlar həyata keçirir. İsrail vətəndaşları həmçinin Azərbaycan vasitəsilə Nyu-Yorka səfər etmək imkanı qazanıblar. 2015-ci ilə ticarət və biznes sahələrində əməkdaşlığı daha da genişləndirmək üçün ikitərəfli müqavilələrin imzalanması nəzərdə tutulur. Hazırda bu müqavilələr üzərində iş gedir. Azərbaycanda səfir təyin olunarkən, mənə dahi şair Nizami Gəncəvinin yahudi dilinə tərcümə edilmiş xəmsəsi təqdim olundu. Qafqazın Şekspirinin məqbərəsini ziyarət etmək məndə dərin təəssüratlar oyatdı. İsrailin tanınmış yazıçılarının əsərləri Azərbaycan dilinə tərcümə edilir. Çox sevinirəm ki, Yerusəlimdə keçirilən festivalda Azərbaycan muğamı səsləndirildi. İsrail musiqiçiləri Qəbələ Beynəlxalq Musiqi Festivalında iştirak edirlər. Bu sahələrdə də əməkdaşlığımız davam edəcək. Azərbaycan, bir diplomatın göndərilə biləcəyi ən gözəl ölkələrdəndir. Düşünürəm ki, bu möhtəşəm diyarın mədəniyyətini öyrənmək hər kəsə maraq oyadır. Birinci Avropa oyunları kimi mötəbər idman yarışlarında iştirak etmək bizim idmançılarımız üçün olduqca əhəmiyyətlidir. Bu oyunlarda İsraildən təxminən 200 idmançıdan ibarət komanda iştirak edəcək. Düşünürəm ki, birinci Avropa oyunları idmançılarımıza ölkənizlə yaxın tanış olmaq imkanı yaradacaq. Mən idman azərkeşiyəm. İsrail mediasında Avropa oyunlarına böyük maraq var. Təbii ki, Rio de Janeiro'da keçiriləcək Olimpiya oyunlarına Azərbaycanda vəsiqə qazanmaq bizim idmançılarımız üçün vacibdir. Bakıda Avropa oyunlarına hazırlığı xüsusi qeyd etmək istəyirəm. Tikilən idman obyektləri insanı valeh edir. Birinci Avropa oyunları daha çox İsrailli turistin Azərbaycanı səfər etməsinə səbəb olacaq.